Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan Azərbaycanı Müstəqillik Günü münasibəti ilə təbrik edib. Dövlət başçısı bu barədə rəsmi X hesabında paylaşım edib. Bir millət, iki dövlət ruhuna sahib olduğumuz Azərbaycanın 28 may Müstəqillik Günü təbrik edir. Bütün azərbaycanlı qardaşlarımızın haqlı qürur və sevincini ürəkdən bölüşürəm. Müstəqillik uğrunda şəhid olan qəhrəmanlarımızı hörmət və rəhmətlə yad edirəm deyə Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan paylaşımında vurğulayıb.